Belə bir açılım edək. Özün üçün həyatını yaşayırsan, amma bir şey var ki, ona daha çox fokuslanmalısan. Bilməli olduğun bir gerçək var, bir həqiqət var. Gəl buna baxaq. Nəyi gözdən qaçırırsan və nəyə diqqət etməlisən? Hazırki enerjinə baxaq. İlk açılım. Hazırki enerjin. Səni narahat edən mövzu, məsələ nədir? Və diqqətini yönləndirməli olduğun nə mövzu var? Nə var ki, buna diqqət etməlisən? Hazırki enerjinə baxaq. Hazırki enerjində elə çiçəkli, böcəkli bir enerji deyil. Mən sənə deyim ki, bu dəqiqə ola bilsin ki, düşünürsən ki, həyatın bütün çətinlikləri sənin üzərindədir. Keçmişə baxırsan, bəzən fikirləşirsən ki, bəlkə də bunu belə etməməliydim, onu elə etməməliydim. Ola bilsin, bəziləriniz hətta bitirməli olduğunuz bir münasibət var burada, bitirməli olduğumuz bir məsələ var burada. Elə bil ki, qırılıb ucunda qalmış bir məsələlər var. Onları həyatınızdan çıxardırsınız və mən sənə deyim ki, 4 vaxt içində, 4 gün, 4 həftə, 4 ay içində bu çətin dövr bitəcək yəni. Çünki həyatında yeni bir başlanğıc olacaq və daha güclü bir başlanğıc gəlir həyatıma və bu qırılanlar, bu keçmişdən qalanlar, bu astatkalar səndən keçir, gedir və yeni, daha uğurlu bir başlanğıc gəlir həyatıma. Mən sənə deyim, ona görə bu çətinlikləri rahatlıqla, belə deyim də, axarına buraxa bilərsən. Həll edə bilmədiyin bir məsələ varsa, Allaha sığınıb axarına buraxacaqsan, o ən xeyirli halda sənin üçün həll eləyəcək. Dualarını bol elə. Bunu demək istəyirəm. Narahatçılığın nə ilə əlaqədardır? Narahatçılığın daha çox maddiyyatla əlaqədardır. Bəziləriniz yol düşünürsünüz, burada iş yolu var. Yəni, xəyalında olan bir iş yoludur və yaxud da xəyalında olan bir məsələ ilə əlaqədar yol düşünürsən. Və yaxud da ki, həqiqətən də ciddi şəkildə burada yola çıxmaq fikirləşirsən və bu hələ ki, belə deyim də, boş qalıbdır bu yol. Hələ ki, alınmayan bir yolun var. Narahatçılığın onunla əlaqədardır. Bu yolun alınacaqmı? Gəl buna da baxaq. Hələ tələsmə deyir, kartlar bununla əlaqədar. Hələ çox, belə deyim də, çünki tələssən, indidən o yola çıxsan, sənin üçün uğursuzluqla nəticələnə bilər və istədiyin kimi alınmaya bilər. Ona görə də səbr elə və biraz zamana bırax o məsələni də. Çünki yenə də ilk dəfə əvvəlki dəstədən, kartlardan dediyim kimi, həllini eləyə bilməyəcəyim bir şeyi zamana buraxmaq və Allaha sığınmaq lazımdır. Diqqətini çəkməli olduğum məsələ nədir? Diqqətini çəkməli olduğum məsələ burada bəzilərinizdə duyğusal bir məsələdir. Bəzilərinizdə isə həyatında olan insanla əlaqədardır. Diqqətini çəkməli olduğum bir məsələ də budur ki, bu insanla olan münasibətinlə əlaqədardır. Mən sənə deyim, burada hazırda həyatında olan bir insan var, amma keçmişdə olan bir insanla əlaqədar diqqətini çəkməlisən. Çünki o çox təhlükəli bir insandır, keçmiş münasibətinə əlaqədar. O çox təhlükəli bir insandır. Onun nə üçün diqqət yönəltməlisən? O insana nə üçün diqqət etməlisən? Səbəb nədir? Səbəb nədir? Nə üçün diqqət etməlisən? Aha. Diqqət etməlisən çünki, bəli, bu insanla bir şəkildə özünü hansısa bir şəkildə qorumusan. Ola bilsin ki, bu keçmiş yoldaşın da ola bilər və ya keçmiş sevgilin, keçmiş insan da ola bilər həyatındakı. O insanla bütün körpüləri qırdığını görürəm, bütün körpüləri yandırdığını görürəm, bütün əlaqələri kəsdiyini görürəm burada. Bəs ona nə üçün diqqət yetirməlisən o insana? Səbəb nədir? Nə üçün diqqət yetirməlisən? Nəyi bilməlisən? O insanla əlaqədar nəyi bilməlisən? Yəni, nəyi bilməlisən? Çünki o çox əsəbidir, o çox aqressivdir. O, bu dəqiqə bir çıxış yolu axtarır. Onun həyatında bu dəqiqə uçurumlar baş verir, negativlər baş verir, sıxıntılar baş verir. Tamam da bunun sənlə əlaqəsi nədir? Bəs o insan sənlə əlaqədar planı nədir? Bəlkə sənlə əlaqədar hansısa plan var. Buna diqqət yetirməlisən. Onun sənlə əlaqədar planı nədir? Sənlə əlaqədar pırtlayıb üzə çıxmaq istəyir. Məsələ budur ki, bu insanın özünün həyatında uçurumlar baş verib, sıxıntılar baş verib. Biraz da bu şeylərdə səni günahlandırır. Səni niyə günahlandırır? Səni niyə günahlandırır? Çünki düşünür ki, bilirsən necə, ola bilsin bu insan bir şəkildə enerji vampiri olub. Səndən bir enerji uğur çəkirdi və sən onun həyatından çıxdıqdan sonra o insanın həyatı alt-üst olubdur. Sən onu rədd eləyəndən sonra, yəni zaten elə belə yaxşı insan olduğu üçün rədd eləməmsən əlbəttə ki, onun hansısa sifətlərini görmüsən ki, rədd eləmsən. Tamam, sənlə əlaqədar planı nədir? Yəni, nə edə bilər? Sənlə əlaqədar hansı addım atacaq? Hansı addım atacaq?
Bu insan sənə doğru addım atmaq istəyir, amma gizli bir şəkildə. Ola bilsin bu insan səni gizli bir şəkildə izləyir və yaxud da ki, üçüncü şəxs vasitəsilə sənə addım atmaq istəyir. Bu insan illa ki sənə yenə deyirəm, sənin həyatında bir pislik eləmək istəyir. Yəni tutaq ki, öz aləmində səndən intiqam almaq istəyir, pislik eləmək istəyir. Tamam. Nə addım atacaq sənə qarşı? O insan sənə qarşı hansı addım atacaq? Gəl bilək, hazırlıqlı olaq. Bu insandan sənə bir zəng və ya bir mesaj gələ bilər, amma bilirsən necə ola bilər? Əslində, belə deyim də, özünün sıxıntıda olduğunu deyə bilər sənə və yaxud da ki, hər nədirsə, amma bu yalanla addım atacaq sənə. Yalan. Ola bilsin səni nədəsə günahlandıracaq ki, sən belə demisən, belə eləmisən, sən belə eləyirsən. Yəni bu insan həlləşib, fırlanıb sənə hansısa bir fitnə fəsad törətmək istəyir, amma yol tapmır sənə, yəni. Çünki ola bilsin hər tərəfdən özünü qoruyursan deyə bu insan sənə bir yol tapa bilmir. Tamam, sənə addım atacaqmı? Fikrindəki insan sənə addım atacaqmı? Addım ata bilmir. Heç bir şəkildə addım ata bilmir. Bu insan sənin haqqında başqalarına danışır. Ola bilsin sənə hansısa bir magiya eləmək istəyir. Məsələ budur. Hansısa bir şəkildə sənin həyatını tərs döndərmək istəyir. Sənin yollarını bağlamaq istəyir ki, yəni o bilir ki, o özü sənə addım atsa, səndə heç nə alınmayacaq. Sənin həyatın alt-üst olsun, tək qalasan, boşda qalasan və bu düşünür ki, heç olmasa elə olanda sən özün ona qayıdacaqsan. Belə düşünür. Tamam, o sənə hansısa bir zərər törədə biləcəkmi? Ondan sənə hansısa bir zərər gələcəkmi? Yox, ondan sənə elə bir zərər gələ bilməz. O türklər demişkən, ateş olsa cimri kadar yer yakar. Yəni, bu özü nədir ki, bunun gələcəyi zərər də nədir? Sadəcə, bəs niyə onun haqqında nədən özünü qorumalısan? Onunla əlaqədar nədən özünü qorumalısan? Sadəcə deyir ki, sənə addım atmaq istəyəcək, çalış özünü qoru, aldanma, inanma o insana və həmçinin onun tərəfindən ola bilsin ki, sənə bir hədiyyə vermək istəyə bilər, hansı ki, o hədiyyədə negativ olacaq, bir negativ olacaq. Bundan özünü qorumalısan heç bir şəkildə və həmçinin magiya ilə əlaqədar bu sənə illaki pislik eləmək istəyir və burada əsas məsələ budur ki, özünü təmizlə, özünü zaşitan varsa daha da gücləndir, özünü təmizlə və yaxud da ki, indidən get addım at, onu nə bilim, özünü qorumaq üçün bir addımlar at. Çünki bu insan sənə hansısa bir zərər vurmaq istəyir. Alınacaqmı ondan sənə hansısa bir ciddi bir şəkildə zərər gələcəkmi? Özünü bəri başdan qoru və təmizlə ki, ondan sənə maddi cəhətdən heç bir zərər gəlməsin. Çünki səni maddiyyatla əlaqədar və ya işinlə əlaqədar vurmaq istəyir. Tamam, alınacaqmı? Alına bilər. Ona görə də kartlar deyir ki, indidən xəbərdarlıq sənə göstərirlər ki, indidən öz işini təmiz gör. O insanla, üçüncü şəxslərlə sənə yönləndirə bilər. Tutaq ki, hansısa bir işin varsa, sənin işinlə əlaqədar hansısa incitmək istəyə bilər. Tutaq ki, belə deyim də, müştəri ilə işləyirsənsə, saxta müştəri adından, məsələn, hansısa bir mağazada, marketdə, fərqi yoxdur, yəni, onun adından sənə gələ bilər, narahatçılıq yaratmaq istəyə bilər, yəni, buna görə də özünü qoru. Aldım, qəbul edelim, yaz ətraflı baxım üçünsə profildəki nömrə ilə əlaqə saxla. Gəl baxaq, bəs, nəticə etibarilə ondan sənə zərər gələcəkmi nəticə etibarilə? Yenə də kartlar deyir ki, bəli, peşmançılıq çətinliyi ola bilər. Ona görə də bəri başdan bil işivi və özünü qoru. Aldım, qəbul edim. Ya da tərəfli baxım üçünsə profildəki nömrə ilə əlaqə saxla.